İzleyicilerden bir sual gəlib, yeri gəlmişkən, yazan çoxdur, açıq təsadüfən birini açdım və gördüm ki, elə indi ünvanlamaq istədiyim bir məsələ ilə bağlıdır. Mən proqramın başlığını da təxminən həmin o islahat söhbəti ilə bağlı müəyyənləşdirdim, yazdım. Bir vətəndaş da belə yazdır, eyni ilə mənim sizə ünvanlayacağım sualdır ki, deyirlər ki, prezident adam zəng elədi, qoymadı oxuyan, az da olsa islahatlara başlayıb. Məgər 10-15 adamın işinə baxmaqla, pensiyaların qalxması yoluyla hər şey düzəlir. Bəs qalan mənim kimi aylardır işsiz qalanlar nə etsin, onların aqibəti necə olsun? Biz də əlimizə məktub alıb çıxarmı prezidentin qarşısına? Yəni, niyə olmasın ki? Mən elə təxmin etmiş sualı verəcəkdim ki, bu adamın apardıqları islahatdır mı? İslahat deyilsə bunun adı nədir? Sağ olun Qəlimət bəy, bu əslində son vaxtlar əsas müzakirə çıxılan məsələlərdən biridir. Çünki təkcə hökumətin özünün rəsmi ideoloqları, o PR işini aparanlar yox, qeyri-rəsmi bu işi aparanlar da, hətta müxalifət düşərgəsində, vətəndaş cəmiyyətində bu işə qeyri-rəsmi özlərinə götürənlər də artıq orada-burada bu atılan addımları islahat kimi təqdim edirlər. Bu niyə görə islahat deyil? Bax, bu barədə mən danışmaq istəyirəm. Bilirsiniz, birincisi, islahat islah etmək zərurətindən yaranır. Deməli, islahat eləyən qəbul eləyir ki, status quo, müzakirə olunan məsələ hər nədirsə, o yerində deyil. O vəziyyət pisdir və onu dəyişmək lazımdır. Bax, islahatın birinci şərti budur ki, sən bu vəziyyətin qənaətbəxş olmadığını qəbul edirsən, onu daha yaxşı bir vəziyyətə çevirmək istəyirsən və onu islah eləmək istəyirsən, dəyişmək istəyirsən, dəyişiklikdən gedir söhbət. İlham Əliyev ona görə ən azı islahat eləyə bilməz ki, bu gündə adam indiyə qədər etiraf eləməyib ki, onun indiyə qədər ki, idarə etməsi səhv olub. Əgər səhv görmürsə adam nə islah eləyəcək? Bax, bu birinci məsələ. Bu, o zaman islahatdan söhbət gedə bilərdi ki, bəli, hətta bunu açıq etiraf eləməsə də, amma deyərdi ki, indi zamanın tələbidir, bizə müstəqil parlament lazımdır, bizə müstəqil məhkəmə lazımdır, biz lazımdır ki, indi xalqımızı daha çox eşidək, xalqla hesablaşmalıdır hökumət. Bunları bu demir, bu hesab eləyir ki, çıxışlarına baxın, 19-cu ilin yekunları ilə bağlı Nazirlər Kabineti qarşısındakı çıxışına baxın. Özünü elə təqdim edir ki, Azərbaycan xalqı kollektiv şəkildə yığışıb, minnətdarlıq eləməliyik hamımız ki, nə gözəl bizi idarə eləmişsən. Bunu bu şəkildə düşünən adam, indiyə qədər bu səhvləri görməyən adam nəyi islah eləyəcək ki? Bu birinci məsələ. İkincisi, islahat üçün aydın bir vizyon, baxış olmalıdır. Sən nəyi dəyişəcəksən və necə dəyişəcəksən? Belə bir istək olmalıdır, belə bir konsepsiya, proqram olmalıdır ki, mən nələri dəyişəcəm və necə dəyişəcəm? Bu barədə xalqa açıq məlumatlar verilməlidir ki, bax xalqım, bu sahədə bizim indiki vəziyyətimiz budur, məsələn təhsildə, səhiyyədə, hələ mən siyasi sahəni qoydum qırağa, iqtisadiyyatda bizim bugünkü durumumuz budur, biz bunu tədricən izlahat nəticəsində A nöqtəsindən gətirəcəyik B nöqtəsinə, B nöqtəsində isə bizim vəziyyətimiz belə olacaq. İslahatın konseptual yanaşması, aydın və geniş vizyonu, baxışı, geniş dünya görüşü olmalıdır bunun arxasında. Adam, bu islahatı həyata keçirdən adamın heç olmasa təsəvvürü olmalıdır ki, mən nəyi edəcəm və necə edəcəm? Və nəhayət, islahat siyasi iradəsiz həyata keçirilə bilməz. Dünya tarixi göstərir ki, islahatları həyata keçirmək həm də kifayət qədər riskli bir işdir. Köhnə mövcud olanı tədricən də olsa sən dəyişirsən, köhnə mövcud olan status quo-nun müəyyən bir üstünlükləri formalaşır, ətalət üzrə. Amma dəyişiklik eləyən zaman hər zaman yeni problemlər çıxa bilər ortalığa, yeni çağırışlar çıxa bilər ortalığa və islahat eləyən liderin siyasi iradəsi olmalıdır. Deməlidir ki, bəli, mən başa düşürəm ki, bu indiki status quo müəyyən bir rahatlıq verir bizə, amma mən bununla hesablaşa bilmərəm, çünki xalqımızı inkişafdan saxlayır. Müəyyən riski, bədəli olsa da biz bu islahatlar yolu ilə gedəcəyik, bu məsələləri dəyişəcəyik.
siyasi iradə də yoxdur. O zaman əgər sistemin ciddi əsaslarının heç biri dəyişmirsə, islahatlar necə olacağı və nədən ibarət olacağı haqqında heç bir təsəvvür yoxdursa, islahatçı düşüncə yoxdursa, islahat aparacaq siyasi iradə yoxdursa, islahat aparacaq komanda yoxdursa, hansı islahatdan danışmaq olar? Burada bəs nə baş verir? Burada mən əslində çıxışımın əvvəlində bir-iki dəfə dedim təqribən. Burada insanların, narazı qalmış insanların layallığını müəyyən mənada satın almaqdan söhbət gedir. Nə deməkdir bu? Bu birinci dəfə deyil. Sadəcə əvvəllər hökumət hesab edirdi ki, bütövlükdə xalqa hesablaşmağın, xalqa hesablaşmağın mənası yoxdur. Xalq passiv, amorf kütlədir. Onlar onsuz da haqqını bilmirlər və tələb eləmirlər. Aktiv təbəqələrlə hesablaşmaq lazımdır. Məsələn, mədəniyyət incəsənət xadimlərinin xeyli hissəsində bu ötən illərdə də, həmin bu 19 yanvardan əvvəl də nə qədər fəxri adlar, evlər, pensiyalar, müavinətlər niyə görə verilirdi? Bu mədəniyyətə xidmət deyildi ki, mədəniyyətə azadlıqsız xidmət olar ki, mədəniyyətə xidmət göstərən birinci o mədəniyyətə azadlıq verməli idi. Azadlıq vermədən mədəniyyət xadimlərinə, incəsənət xadimlərinə, yaradıcı şəxslərə müəyyən maddi nemətlər təklif olunması onları susturmaq, onların loyallığını təmin eləmək üçün atılan addım idi. Bəs jurnalistlərə verilən evlər o nə idi? Azad mətbuatı inkişaf etdirmək üçün idi mi? Jurnalistlərə ev verdilər, amma qəzetlər hamısı bitdi, televiziyalar hamısı bitdi. Ölkədə ənənəvi mətbuatın heç bir tamaşaçı kütləsi qalmadı. Bəs o zaman o 3-4 bina jurnalistlərə verilən evlər nə qiymətləndirilsin? O azad mətbuata qayğı idi mi? Media islahatı idi mi? Yoxsa yüzlərlə jurnalisti susmağa məcbur etmək idi? Bəli, indiyə qədər hökumət hesab edirdi ki, jurnalistləri, yaradıcı ziyalıları susturmaq kifayət edir. Bir də dövlət qulluqçularını. Fikir verin, neçə ildir dövlət qulluqçularının çox yaxşı maddi təminatı yaradılıb. Maaşlar yüksək, pensiya təminatı çox yüksək. Deməli, bunları təmin elədilər. Parlamentarlar üçün bunu eləyiblər. Hüquq mühafizə orqanları üçün eləyiblər. Dövlət qulluğunda olanlar üçün eləyiblər. Jurnalistlər üçün eləyiblər. Bu kifayət idi. İndiyə qədər belə sayırdılar. İndi İlham Əliyev gördü ki, yox, bu kifayət deyil. Əvvəl birinci onu başa düşdülər ki, yox, bu Qarabağ müharibəsinin ortaya çıxardığı bir təbəqə var. O da həssas qrup gözlə haqqını tələb eləməyə başlayıb. Ona görə birinci hardan başladılar? Şəhid ailələrinin deməli sığorta pulunu verməkdən bu təbəqə ilə də hesablaşdılar. Sadəcə olaraq göstərdilər ki, heç bir islahatdan söhbət getmir. Bu təbəqədə sən demə öz haqqını tələb eləyə bilərmiş, hökumətə problem yarada bilərmiş. Deməli bu təbəqəni də sıradan çıxarmaq, onun da razılığını almaq lazımdır, loyallığını almaq lazımdır. Ondan sonra Qarabağ qaziləri üçün də bir şeylər etmək lazımdır. Sonra görürlər, yox, xalqın milyonlarla hissəsi narazıdır, ac qılıcı çapar. İnsanlar gerçəkdən də acdır, dolana bilmir, 116 manat pensiya ilə, 83 manatlıq birinci qrup əlinin müavinəti ilə neynəmək olar? Aha, deməli bu insanların da loyallığını təmin eləmək üçün bir şeylər vermək lazımdır. Burada istəyirsiniz buna vətəndaşların, xüsusilə vəziyyəti olduqca dözülməz, azacaqlı olan vətəndaşların loyallığını almaq cəhdi kimi qiymətləndirin. İstəyirsiniz bunu hökumətin, rejimin narazı xalq qarşısında bir-iki addım geri çəkilməsi kimi qiymətləndirin, belə də ola bilər. Amma bu islahat deyil, çünki islahat köklü olaraq sistemi dəyişməyi hədəfləməlidir. Amma bugün biz o sistemin dəyişməsi istiqamətində heç bir addım görmürük. Yeri gəlmişkən, bax, siz deyirsiniz ki, adam beyə getməlidir, filan işləri görməlidir ki, islahat olsun. Yəni, bir İlham Əliyev neynəsəydi, hansı addımları konkret olaraq atsaydı, siz deyərdiniz ki, razılaşardınız ki, bu islahatdır, hətta baxmayaraq ki, indiyə qədər nələri eləyib, halal və yaxud haram poçtlar olsun, nələrə əl qoyublar, nələri zəbt ediblər. Amma bu konkret nədən ibarət olmalıdır bu siyahı? Hansı əməllər, hansı addımlar, hansı qərarlar olmalıdır ki, bunu islahat adlandırmaq mümkün olsun? Çox sağ olun, Qərmət bəy. Bu çox geniş sualdır. Bəlkə də biz növbəti proqramlarda da bu məsələyə qayıtmalı olacaq. Amma mən elə sizin bu bədahətən sualınıza bədahətən də bir tezislərlə cavab verim.
Amma bəri başdan deyirəm ki, mən ancaq bir sualın cavabı olaraq tamamilə bu mövzunu əhatə edə bilməyəcəm. Ölkədə zəruri olan islahatlar mövzusu çox genişdir. Onun ümumi konseptual əsasından əlavə sahələr üzrə də danışılmasına ehtiyac var. Amma sizin sualınızla əlaqədar olaraq, konseptual olaraq bunları demək istəyirəm. Birincisi, İlham Əliyev elan etməli idi ki, bizim bir çox səylərimiz olub, amma 15 ilin yekununda müşahidə edib qəbul etmişik ki, ölkəmizin inkişafında bir sıra problemlər var. O problemlər etiraf olunmalı idi. İqtisadi sahədə, sosial sahədə, hüquqi sahədə, məhkəmə sahəsində, səhiyyədə, təhsildə. Birinci mərhələ etiraf. İki, biz yeni hökumət, yəni olsaydı, mən bunu gözləmirəm açıqı hökumətdən. İndi siz sual verirsiniz, ona görə mən bu barədə danışıram açıqı. İkincisi, hökumət yeni baxış ortaya qoymalı idi ki, biz indi artıq komandamızla danışmışıq, məsləhətləşmişik. Ölkənin qarşısında yeni üfüqlər açmaqdan ötürü biz hesab edirik ki, artıq xalqımızın iştirakı ilə yenidən xalqdan mandat almaq üçün xalqa arxalanaraq siyasətdə, iqtisadiyyatda, sosial sahədə, həyatın bütün sahələrində islahatlara başlayırıq. Və bu islahatlar nələrə əhatə eləməlidir? Birincisi, ilk növbədə siyasi sahədə islahatlara başlanmalıdır. Nədən ibarətdir bu? Aydın şəkildə etiraf olunmalıdır ki, hakimiyyətin mənbəyi xalqdır. İndiyə qədər seçki saxtakarlığı olub, bundan belə seçki saxtakarlığı olmayacaq. İndi növbədən kənar mı olacaq seçki, növbəti mi olacaq, o başqa məsələ. Amma bir hakimiyyət xalqın mənbəyinin xalq olduğunu, hakimiyyətin mənbəyinin xalq olduğunu etiraf etmədən, özünə etimad yarada bilməz, etimad olmayan yerdə islahat ola bilməz. Deməli, siyasi sahədə bu etiraf olunmalıdır ki, hədəfimiz xalqdan mandat almaqdır, almasaq hakimiyyəti verəcəyik, qalib gələn qüvvəyə güzəşdə gedəcəyik, hakimiyyətin əbədi olmadığını qəbul edirik, hakimiyyət seçki yolu ilə formalaşmalıdır, qəbul edirik, hüququn aliliyini qəbul edirik, qanun qarşısında hamı bərabər olacaq, bundan sonra bu məsələlər olmayacaq. Biz ciddi siyasi islahatlara başlayırıq. Biz başa düşürük ki, müxalifətin olmadığı cəmiyyət, dövlət geridə qalmış, despotik və hər cür xalqa xidmətdən məhrum olan bir dövlət sistemidir və ona görə də normal, kimliyindən asılı olmayaraq müxalifət qüvvələrini təmsil edənlərin müxalifətlə sivil münasibətlər tərəfdarı olacağıq, onlara düşməncəsinə yanaşmayacağıq, ölkədə həmkarlar təşkilatının yaranmağına imkan verəcəyik, vətəndaş cəmiyyətinə imkan verəcəyik, azad mətbuat bərpa olunacaq, Azərbaycan jurnalistlərinin dünyaya didərgin düşməsinə ehtiyac olmayacaq, biz ölkədən çıxıb getmiş siyasi mühacirlərin hamısını ölkəyə dəvət edirik və millət qarşısında vəd edirik ki, onlara qarşı represiyalar olmayacaq, siyasi məhbuslar azad olunur, sərbəst toplaşma azadlığı təmin olunacaq. Mən qəbul edirəm ki, bunun hamısı birdən-birə olmaya bilər. Siyasi sahədə islahatlarla bağlı bir yol xəritəsi təqdim olunur cəmiyyətə. Bu yol xəritəsinin birinci maddəsi başlayır siyasi məhbusların azad olunmasından, başa çatır demokratik, pluralist seçkinin keçirilməsi ilə. Bax, bu danışdığımız məsələlərin hamısı siyasi sahədə islahatların əsasları olur, əsas elementləri olur. Sosial sahədə. Sosial sahədə bu hökumətin elədikləri həddindən artıq azdır indiyə qədər. Mən mövzudan aralanmamaq üçün bir-bir hamısını dəyərləndirmək istəmirəm. Sosial islahatların məqsədi elan olunmalıdır ki, insanların gerçək ləyaqətini alçaltmadan yaşamasını təmin eləmək lazımdır. Dövlətin vəzifəsidir bu. İşləyir ya işləmir, sağlamdır yoxsa xəstədir, yaşı neçədir? Əgər bu ölkənin vətəndaşıdırsa, onun ləyaqətli yaşam hüququ təmin olunmalıdır. O ac qalmamalıdır, o evsiz qalmamalıdır, o dərmansız və müalicəsiz qalmamalıdır. Deməli, uşaq pulu da, pensiyalarda, təqaüdlər də, müavinətlər də, bütövlükdə bütün bu sosial müavinətlərin hamısı həmin o insanın ləyaqətli dolanışını təmin edəcək həddə qaldırılmalıdır. İqtisadi sahədə, əgər iqtisadi islahatlar olmasa ölkədə, həmin bu, indi gözlənilən, baş verən bu sosial sərəncamlar heç nəyə dəyişməyəcək. Bir neçə ayın ərzində inflyasiya həmin o 50 manatı yeyib qutaracaq.
Ona görə də iqtisadi sahədə islahatlar proqramı elan olunmalıdır. Nə gəlməli onun başında? Mülkiyyət hüququna təminat, azad rəqabət. Bu iki prinsipin üzərində qurulmalıdır iqtisadi sahədəki islahat. Korrupsiya ilə mübarizəni əhatə eləməlidir. Monopoliya ilə mübarizəni əhatə eləməlidir. Kölgə iqtisadiyyatının kölgədən çıxarılmasını, həmin o kölgə iqtisadiyyatının 67%-i vergiyə, rüsuma cəlb olunmasını əhatə eləməlidir həmin bu iqtisadi islahat. Sahibkarlığa gerçək yardımı nəzərdə tutmalıdır. Sahibkarlığa yardım adı ilə ailə üzvlərinə bu qədər var dövlətdən sonra hakim ailənin nə qədər sərvətləri, rəsmən jurnalistlərin ortalığa çıxartdıqları İlham Əliyev gəlir bəyannaməsi vermir ki, bilək nə qədər. Hərçənd ki, bu bizim haqqımızdır. Amma sadəcə jurnalistlərin araşdırmalarının ortaya qoyduğu 10 milyardlarla dollardan söhbət gedir. Amma yeznəsinə, deməli, pomidor plantasiyası üçün dövlət hesabına subsidiya ayırır. Yəni, islahat bu ola bilməz. Gerçək sahibkarlığa yardım olmalıdır. Sahibkarlığa yardımdan söhbət getməlidir. Bunların hamısı iqtisadi islahatlar paketinin əsas komponentləri olmalıdır. Vergi ilə bağlı, gömrüklə bağlı, aksiz vergiləri ilə bağlı, haqsız cərimələrlə bağlı. Orada ayrıca xüsusi bəndlər göstərilməlidir. Mən ən vacib məqamların üzərində dayanıram. Əlbəttə ki, bunların hamısının arxasında proqramlar olmalıdır. Qanunlara dəyişikliyi nəzərdə tutulmalıdır. Bu da olmalıdır iqtisadi islahatlar paketi. Məhkəmələrlə bağlı ciddi islahat olmalıdır. İndi İlham Əliyev elan eləyib ki, məhkəmə sahəsində hansısa islahatlar olacaq. Amma mən inana bilmirəm ki, İlham Əliyev məhkəmə hüquq sistemi üzrə ciddi bir islahat həyata keçirə bilər. Amma məhkəmələrlə də bağlı həmin o islahatlar paketi təqdim olunmalı idi cəmiyyətə. Cəmiyyətə açıq şəkildə mesaj verilməli idi ki, filan-filan məsələlər dəyişdiriləcək, hədəf göstərilməli idi. Məhkəmə islahatının əsas hədəfi nə ola bilər? Müstəqil və peşəkar məhkəmə formalaşdırmaq. Məhkəmələrdəki bazarı yığışdırmaq. Ölkə vətəndaşlarının vəkil hüquqi xidmətindən istifadəsini təmin etmək. Məhkəmələrdə çəkişmə prosesini təmin etmək. Məhkəmələrdə aşkarlıq prosesini təmin etmək. Məhkəmələri icra hakimiyyətinin nəzarətindən çıxarmaq. Belə bir paket ortaya qoyub, bu iradəni ortaya qoymalı idi. Eləcə də səhiyyə ilə bağlı, eləcə də təhsillə bağlı, eləcə də əmək haqları ilə bağlı, əmək müqavilələri ilə bağlı, pensiya sahəsi ilə bağlı. Çox ciddi islahatlardan söhbət getməli idi. İndi hansı islahatdan söhbət gedir ki, ölkə vətəndaşlarının cəmi 600 min nəfəri gedib 65 yaşın üzərinə çıxır. Bu rəsmi statistikadır. Ölkədə 10 milyon əhalinin ancaq 600 min nəfərinin yaşı 65-dən yuxarıdır. Yəni, bu İlham Əliyevin bax islahatı budur. Pensiya yaşını qaldırıb 65 yaşa. Tədricən ona doğru gedir də. İndi hələlik 6 ay qaldırırlar, olacaq 65 yaş. Deməli, 65 yaş olanda pensiya yaşı bilirsiniz nə olacaq? Bugün 1 milyon 300 min nəfər pensiya alır, amma həmin o dırnaqarası islahat həyata keçəndən sonra Azərbaycanda 600 min və ondan da az adam deməli pensiya alacaq. Deməli, bu sahədə nə olmalıdır? Mütləq islahat olmalıdır. Bəs pensiya fondu ilə bağlı nə baş verir? Çox dəhşətli şeylər baş verir. Azərbaycanda elə bir vəziyyət yaranıb ki, həmin o iki qat mühasibatlığa görə, həmin o kölgə iqtisadiyyatına görə elə bir vəziyyət yaranıb ki, vətəndaşların böyük əksəriyyətinin pensiya fonduna pul toplanmır. Onlar ümumiyyətlə pensiyasız qala bilərlər. Mən bunu təkrar eləməkdən çəkinmirəm, əziz həmvətənlər. Biz azərbaycanlıları perspektivdə gözləyən ən böyük bəlalardan biri budur ki, əgər bu rejim uzun müddət iqtidarda qalsa, Azərbaycan vətəndaşlarının 90%-nin pensiya almaq imkanı olmayacaq. O 1 milyon 300 min nəfər pensiyalarının sayı 600 minə düşməklə bitmir məsələ. O 600 minin hamısı da ala bilməyəcək pensiya. Onların gərək stajı olsun 25 il, 16 min manatda fondu olsun pensiya fondunda. İndi qeyri-rəsmi birtəhər işləyən vətəndaşlar o pensiya fonduna haradan toplayacaqlar onu? Deməli, nə olmalıdır? Pensiya islahatı olmalıdır. Pensiya islahatının əsas məqsədi nə müəyyənləşməlidir? Azərbaycan vətəndaşları mümkün qədər tez, əvvəlki qaydada pensiya çıxmalıdırlar və onların normal qocalıqlarını keçirmək üçün yetəcək qədər pensiya almaq imkanları təmin olunmalıdır. Pensiya islahatı adı altında vətəndaşlardan pul oğurlamaq nəzərdə tutula bilməz. Bizə təqdim olunan, sırınan həmin o pensiya islahatı dırnaqarası
vətəndaşlardan pul çıxarmağa xidmət elədi. Yaxud vergi sahəsində islahatlar, kömrükdə islahatlar. Bir ilin ərzində başqa ölkələrdən Azərbaycana gətirilən idxal məhsullarının kömrük rüsumları birdən-birə 50% qaldırılırsa, hansı islahatçı hökumətdən söhbət gedə bilər? Azərbaycanda istehsal olunmayan məhsulların üzərinə qiyməti qədər əlavə aksiz və digər vergilər qoymaq nəzərdə tutulursa, hansı islahatçı hökumətdən söhbət gedə bilər? Azərbaycanda hətta dünənə qədər sadələşdirilmiş vergi ilə əhatə olunan kiçik biznesi məcbur eləyib indi, deməli, digər subyektlər kimi, sahibkarlar kimi onları da mənfəətdən vergi yüksək faizlə verməyə məcbur eləmək necə islahat kimi təqdim oluna bilər? Deməli, vergidə, gömrükdə mütləq konseptual islahatlar olmalıdır. Bu islahatlar nəyə xidmət eləməlidir? Bir, ölkədə firavanlığın təmin olunmasına. Məqsəd kimi bu elan olunmalıdır. Deməli, ölkədə elə bir vergi və gömrük siyasəti aparılmalıdır ki, ilk növbədə işgüzar aktivlik təmin olunsun. Ölkəyə sərmayə gəlişi təmin olunsun. Ölkə sahibkarları bizneslə ürəklə məşğul olsunlar. Ölkədən kapital axını dayandırılsın. Bax, birinci vəzifə bu olmalıdır. Ondan sonra artıq digər vəzifələr gəlməlidir ki, daxili bazarın qorunması ilə bağlı da müəyyən tədbirlər görülməlidir. Vergilərin və gömrük rüsumlarının toplanmasında ədalət prinsipi də əsas götürülməlidir. Amma əsas vəzifə ölkədə sahibkarlığa yardım mühitini formalaşdırmaq olmalıdır. Baxın, indi görün, mən indi bütün proqramı buna həsr eləmək istəmirəm. Əvvəlcədən sizin sualınızla bağlı dedim ki, bu çox geniş bir sualdır. Amma siyasi sahədə konseptual islahatlardan söhbət getməlidir. İqtisadiyyatda, sosial sahədə, məhkəmə hakimiyyətində, mədəniyyət sahəsində, səhiyyə sahəsində, təhsil sahəsində, bütövlükdə vergi, rüsum, digər sahələrin hamısında konseptual islahatlar getməlidir. Və bu islahatlar nəyə xidmət eləməlidir? Ölkədə şah qanun olmalı deyil, qanun şah olmalıdır. Ölkədə hər kəs qanun qarşısında bərabər olmalıdır. Ölkədə hər kəsin hüquqlarını konstitusiya və qanunlar təmin eləməlidir. Mülkiyyət hüququ təmin olunmalıdır və xalqın rifahı dövlətin qarşısındakı əsas vəzifə elan olunmalıdır. Hakimiyyət xalqa qaytarılmalıdır. Əgər bunlardan söhbət getmirsə, əgər xalqa hakimiyyətin qaytarılmağından söhbət getmirsə, əgər Azərbaycan xalqının bu hüququ etiraf olunmursa, yerdə qalanlar islahat yox, imitasiyadır, adamları dilə tutmaqdır, adamları satın almaqdır, onların loyallığını ələ almaq üçün onlara güzəştə getməkdir, amma hər nədirsə islahat deyil və xalqa xidmət deyil. Xalqı daha uzun müddətə aldada bilmək üçün ona təklif olunan güzəştərdir, rüşvətdir ki, onun müqabilində daha uzun müddət hakimiyyətdə qalıb korrupsiyanı sürdürsünlər, daha yeni-yeni milyardları xalqdan oğurlasınlar.